Elmar Vəliyevin sağ əli necə yuxa çıxıb? Gəncə şəhər icra hakimiyyətinin memarlıq və şəhər salma idarəsinin sabiq rəisi Məharət Mustafayev vəzifədə olduğu vaxtlarda vətəndaşlardan müxtəlif vədlərlə, xüsusən də torpaq satacağı vədi ilə külli miqdarda pul toplayıb. Bir qrup Gəncə sakini mediaya dərc olunan şikayətlərində bildirir ki, pul verən əksər vətəndaşlara torpaq sahəsi ayrılmayıb. Bir çox vətəndaşlar ayrılan torpaq sahəsində isə müvafiq sənədlər təqdim olunmayıb. Vətəndaşların ev tikdikləri yerlərdə torpaq bölgüsü kör təbii şəkildə aparılıb. Bildirilir ki, Məharət Mustafayev Gəncə şəhərinin yeni icra başçısı Niyazi Bayramov tərəfindən işdən azad olunduqdan sonra aldadılan vətəndaşlar onun axtarışına başlayıblar. Onların iddiasına görə, Məharət Mustafayev müvafiq idarənin rəhbəri olduğu vaxt torpaq satışı ilə bağlı çoxlu sayda qanunsuzluqlar edib. Verilən məlumata görə, Gəncə şəhər icra hakimiyyətinin memarlıq və şəhərsalma idarəsinin sabiq rəisi sakinlərin çağırışına heç bir reaksiya vermir. Onun heç bir nömrəsinə zəng çatmır. Vətəndaşlar Məharət Mustafayevi tapa bilmədikləri üçün hüquq mühafizə qanlarına şikayət edirlər. Günlər keçdikcə şikayətçilərin sayı artır. Baş prokuror yanında Korrupsiyaya Qarşı Mübarizə Baş İdarəsi Məharət Mustafayevin qanunsuz əməlləri və vətəndaşları aldatması ilə bağlı araşdırmalar aparır.